Axşamın xeyir efirdə günə baxış proqramıdır. Əmlak məsələləri Dövlət Komitəsi Prezidentin fərmanını necə yerinə yetirəcək? Studiyada söhbət. Avropa Azərbaycanlılarının Brüssel mitinginin hədəfləri nədir? İspaniyada nə baş verir? Avro dollara ağaca yatır. Avro qlobal valyuta kimi dollara rəqib olmağa can atır. Prezident İlham Əliyev Xızı rayonunun Giləzi-Xızı tıxlı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Giləzi-Xızı tıxlı avtomobil yolunun tikintisi məqsədi ilə dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 850 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Birinci vitse-prezident Mehriban Əliyeva Böyük Britaniyanın baş nazirinin Azərbaycan üzrə ticarət elçisi Baranesa Emma Nicholsonun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşüb. Birinci vitse-prezident Mehriban Əliyeva artıq üçüncü dəfədir Böyük Britaniya baş nazirinin Azərbaycan üzrə ticarət elçisi Baranesa Emma Nicholsonla görüşdüyünü bildirərək, ölkəmizlə Böyük Britaniya arasında münasibətlərin daha da inkişaf etdirilməsində Baranesa Emma Nicholsonun töhfəsini qeyd etdi. Birinci vitse-prezident ölkəmizdə aparılan islahatlardan, Azərbaycanda ekologiyaya dair icra edilən dövlət proqramlarından danışdı. Səhiyyə sahəsinin daha da təkmilləşdirilməsi ilə bağlı təşəbbüsləri dəstəkləməyə hazır olduğunu bildirdi. Baranesa Emma Nicholson İraqda etnik azlıqların musiqilərinin notlara köçürülməsi ilə bağlı Heydər Əliyev fonduna müraciətini diqqətə çatdırdı. Fondun prezidenti Mehriban Əliyeva bu müraciəti məmnuniyyətlə həyata keçirməyə hazır olduqlarını vurğuladı. Rəcəb Tayyib Ərdoğan və Donald Trump arasında telefon danışığı olub. Türkiyə dövlət başçısının administrasiyasının məlumatına əsasən, danışıqlar zamanı Türkiyə və Amerika Birləşmiş Ştatları liderləri Suriyadakı son hadisələri müzakirə edərək bu ölkədəki siyasi prosesi dəstəkləmənin, həmçinin tərəflərin terrorun bütün təzahürlərinə qarşı mübarizədə qətiyyətli olmasının əhəmiyyətini vurğulayıblar. Söhbət əsnasında Ərdoğan və Trump Amerika Birləşmiş Ştatları qoşunlarının Suriyadan hər iki tərəfin maraqlarına uyğun həyata keçirilməsi barədə razılığa gəliblər. Prezidentlər iki tərəfli iqtisadi əlaqələrin genişləndirilməsi və qarşılıqlı mal dövriyyəsinin 75 milyard dollara çatdırılmasının zəruri olduğunu bildiriblər. Artıq məlumat verildiyi kimi Prezident İlham Əliyev çox mənzilli binaların istismara qəbul edilməsinin sadələşdirilməsi haqqında fərman imzalayıb. Bu fərmanda əmlak məsələləri Dövlət Komitəsinə də müvafiq tapşırıqlar verilib. İndi studiyada həm söhbətim Əmlak Məsələləri Dövlət Komitəsinin Reyestr Xidməti rəisinin müavini Elşad Məmmədovdur. Elşad müəllim, xoş gəlmisiniz. Xoş gəldik, çox sağ olun. Prezidentin fərmanı ilə Əmlak Məsələləri Komitəsi üzərinə düşən vəzifələr hansılardır? Deməli, bilirsiniz, bu fərman uzun müddət idi, yığılıb qalmış çoxlu sayda vətəndaşımızın problemlərini həlli ilə bağlı çıxarılmışdır və bir çox dövlət orqanlarına, Fövqəladə Hallar Nazirliyinə, Şəhər Salma və Arxitektura Komitəsinə, eləcə də Əmlak Məsələləri Dövlət Komitəsinə tapşırıqlar var. Əmlak Məsələləri Dövlət Komitəsi öncəliklə 2 ay müddətində Fövqəladə Hallar Nazirliyinə həmin binaların müayinəsində köməklik göstərəcək və onların döngə nöqtələrinin koordinatlarının dəqiq müəyyən edilib təsbit olunmasında köməklik göstərəcəkdir. Daha sonra Fövqəladə Hallar Nazirliyi binanın dayanıqlılığı ilə bağlı öz müsbət rəyini verdikdən və Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən bina istismar icazı verildikdən sonra binanın sakini, yəni həmin binalarda mənzil və qeyri-yaşayış sahibi olan vətəndaşlar Əmlak Məsələləri Dövlət Komitəsi yanında Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin müvafiq ərazi idarələrinə müraciət edəcəklər və onlar öz mülkiyyət sənədləri ilə təmin ediləcəkdir. Şəhərim, burada çox maraqlı bir məqam var. Yəni, 2 ay müddət Fövqəladə Hallar Nazirliyinə ayrılıb, yəni ki, fərmandan 7 gün Şəhər Salma və Arxitektura Komitəsinə 67 gün. 67 gündən sonra hansı müddətə insanlar öz, belə deyək, reyestrdən çıxarışlarını ala bilərlər? Nəzərə alsaq ki, neçə illərdir bunu gözləyən insanlarımız var. Bəli. Bu insanlar hal-hazırda deməli, istismara icazə aktı tərtib olunduğu zaman arxitektura, Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən bu internet resurslarında elan olunacaq. Eyni zamanda da elektron qaydada Əmlak Məsələləri Dövlət Komitəsinə göndəriləcək. Yalnız bundan sonra vətəndaşlar müraciət edə bilərlər. Qeydiyyatın müddətləri qanunda açıq tənzimlənmişdir bugünə qədər və ona görə də fərmanda təkrarçılığa yol verilməyib. Qanunda Daşınmaz Əmlakın Dövlət Reyestrinə qeydiyyatın aparılması 10 iş günü nəzərdə tutulur.
vətəndaşlar müraciət etdiyi zaman 13 gün ərzində öz mülkiyyət sənədlərini əldə edəcəklər və Nazirlər Kabinetinin müvafiq qaydalarına uyğun olaraq vətəndaşlar arzu edərlərsə, nəzərdə tutulmuş xidmət haqlarını artırma əmsalı tətbiq edərək 7, 3 və hətta 1 iş gününə də öz çıxarışlarını əldə edə bilərlər. İşitmə, nəzərə alsaq ki, burada 10 minlərlə insandan söhbət gedir, mənzil sahiblərindən söhbət gedir. Bu texniki imkanlar varmı və yalnız fiziki olaraq yəni ki, müraciət etmək lazımdır, yoxsa elektron imkanlar da var? Burada ilk dəfə qeydiyyat olduğu üçün ilkin qeydiyyatda burada elektron yox, ilk sənədlərin orijinal surət, orijinal sənədlərlə birlikdə reyestr xidmətinin ərazi idarələrinə, onun rayon şöbələrinə və ya yeni yaradılmış əmlak xidmətləri məkanı var, ora müraciət edə bilərlər. Hətta mən sizə bir məsələni də qeyd edeyim. Bizim deməli mobil ofislərimiz var. Qeydiyyat orqanının apara bildiyi bütün əməliyyatları o mobil ofislərin içində də aparmaq mümkündür. Biz əlbəttə qeyd etdiyiniz kimi çoxlu sayda binalar var. Yüzlərlə belə bina var, kompleks yaşayış kompleksləri var. Vətəndaşlar da gündəlik iş rejiminin içində çətinliklə qarşılaşmasınlar deyə biz istismar icazatları tərtib olunduqdan sonra mobil ofislərlə binalarda da kampaniyalar təşkil edəcəyik. Binaların həyətində insanlar hər hansı bir yerə getmədən dərhal həyətdə yaxınlaşaraq öz sənədlərini təqdim edib, yenə bir neçə gündən sonra arzu etdikləri müddətə uyğun olaraq yenə həyətlərində mobil ofislər vasitəsilə bu çıxarışlar özlərinə təqdim edəcək. Mobil ofislər nədir? Yəni mobil ofislər bir mobil maşındır. Bunlar qeydiyyat orqanının apara biləcək bütün əməliyyatları aparmağa imkan verən təchizatla təchiz olunublar. Daşınmaz əmlakın qeydiyyat sisteminə qoşulu deməli kompüterlərlə təchiz olunublar. Eləcə də orada hər cür qeydiyyat sənədlərinin yoxlanılması, araşdırılması və ərizələrin qəbul edilməsi üçün hər cür şərait var. Və yəni vətəndaşlar öz şəxsiyyət vəsiqələri və binadan mənzil və ya qeyri yaşayış sahibi olduqlarını sübut edən sənədlərlə həmin maşınlara müraciət edərək eyni qeydiyyat orqanının inzibati binalarına gəlmiş kimi öz sənədlərini müraciət edə bilər. Burada 400-ə qədər binadan yəni söhbət gedir. Yəni sizə müraciətlər çox kütləvi şəkildə olacaq. Yəni bunun nöqtəsindən gəlmə imkanları varmı? Əlbəttə, əlbəttə. Bizim ölkənin bütün rayon şəhərlərində deməli şöbələrimiz var. Əmlak xidmətləri məkanı xüsusilə gündə bir neçə min, 5000-ə yaxın insana xidmət edəcək şəkildə nəzərdə tutulub. Orada hər cür şərait var insanların dincəlməsi üçün, hətta az yaşlı uşaqlarla gələndə az yaşlı uşaqların oynaması üçün. Orada nəzarətçi deməli xanımların deməli müşayiəti ilə uşaqları da gözləyə bilərlər. Deməli hər cür deməli elektron imkanlarla xidmət haqqı, dövlət rüsumu haqqında məlumat əldə edə bilərlər. Elektron növbəli sistemi ilə növbədə dayana bilərlər. Çoxlu sayda pəncərələr var. Hər pəncərədə mütləq onlarla maraqlanacaq, onlara məsləhət verə biləcək və hüquqi yol göstərə biləcək peşəkar hüquqşünaslar var. Bir gündə 5000 adamı qəbul edə bilir. Biləcək, yəni ki, bəli, imkanlara sahibdir. Ona görə də hesab edirəm ki, bizim fərmanın icrası ilə bağlı xüsusilə qeydiyyat mərhələsində hər hansı bir ləngimə, gecikmə olmayacaq. Eşitmən, indi nə qədər əmlak xidmətləri məkanına nə qədər adam müraciət edir gündəlik? Gün ərzində bu dəyişir əlbəttə ki, orada qeydiyyat xidmətlərinin xaricində başqa xidmətlərdir. Orada notarial xidmət göstərilir, memarlıq xidməti göstərilir, eyni zamanda Əmlak Məsələləri Dövlət Komitəsinin digər funksiyalarına dair, deməli kadastr xidmətlərinə dair özəlləşmə. Yəni bu məkana girmək kifayətdir ki, yəni əmlakla bağlı aparıla biləcək hər cür fəaliyyəti, əmlakın alınması, satılması, bağışlanması, özəlləşdirilməsi, texniki sənədlərinin hazırlanması, dövlət əmlakına bağlı keçirilən hərraclarda iştirak olunması, memarlardan deməli hansısa bir texniki sənədlərin hazırlanması, bununla bağlı hər cür daşınmaz əmlakın sığortalanması, yəni hər cür əmlak la bağlı hər cür əməliyyatı o məkanda aparılması mümkündür. Burada çox maraqlı bir məqam var. Mən ora bir də qayıtmaq istəyirəm. Yəni bu mümkündürmü ki, 77 gün ərzində bütün bu reyestrdən çıxarışlar verilsin, yoxsa ola bilər ki, hansısa bir vaxtın uzanması?
bir vaxt götürmək zərurəti yaransın. Əlbəttə, texniki səbəblərdən və ya yığılma səbəblərindən belə bir gecikməni olacağını hesab eləmirəm. Yəni, tam resurslar nəzərdə tutulub bu fərmanın icrasından bağlı. Amma qeyd etmək istəyirəm ki, fərman vətəndaşlara müraciətləri məcburi hesab etmir. Vətəndaşların arzusundan asılıdır. İstəyənlər, yəni Fövqəladə Hallar Naziri Şəhər Salma Komitəsi öz işini tamamladıqdan sonra fərmanda bilirsiniz, bir il müddət nəzərdə tutulub. Amma vətəndaşlara bu müddət məcburi deyil. Bir il ərzində bu vətəndaşlar hər hansı bir hüquqlarını itirmirlər. Arzu etdikləri müddət, yəni istismar icazə qəbul edildikdən andan etibarən vətəndaşlar hər hansı bir vaxt müraciət edə bilərlər. Onların tez gəlməsi, gec gəlməsi onların hüquqlarını hər hansı bir negativ bir hal yaratmır. Bu elektron müraciətlər yalnız ikinci bazarda mümkündür, yəni belə deyək də. Deməli, ölkəmizdəki qanunvericiliyə uyğun olaraq elektron xidmətlər dövlətin informasiya resurslarında saxlanılan məlumatlar əsasında olur. Yəni, bu əmlak bir dəfə qeydiyyatdan keçibsə, artıq dövlətin informasiya resursunda var və bunların etibarlı bir şəkildə yoxlanılması, işlənməsi mümkün olur. Eləcə də başqa dövlət orqanlarında, məsələn, notarial xidmətlərdən biz onlayn vasitəyindən istifadə edirik və ya digər dövlət orqanları ilə aramızda belə anlaşmalar var və bu, əgər dövlətin hansısa bir orqanında elektron olaraq informasiya resursu varsa, bu elektron xidmətin mövzusu ola bilər. Amma ilk dəfə, yəni hər hansı bir şəkildə elektronlaşmamış bir informasiyanın dövlət reisinə qeydiyyatından danışırıqsa, bu əlbəttə ki, əvvəlcə ilkin sənədlərin təqdim olunması zəruri olacaq. Burada yəqin bu mobil ofislər dediyiniz sizin çox köməyinizə çatacaq. Həm də praktikadan çıxır. Məsələn, bu yaxınlarda kütləvi çıxarış kampaniyası keçirmişsiniz. Necə bunu texniki olaraq necə keçirilir və nəticələri necədir? Kütləvi çıxarış kampaniyası bilirsiniz, həm Sovet dövründə, həm müstəqilliyin ilk illərində çoxlu sayda dövlət orqanları daşınmaz əmlaklarla bağlı sənədlər veriblər. Xalq deputatları sovetləri, zəhmətkeş deputatları, torpaq qeydləri, icra hakimiyyəti orqanlarının sərəncamları var, bələdiyyə qərarları var və vətəndaşlar çox zaman bunların haqqında tam məlumatlı olmurlar. Bunların hansı artıq tam hüquqlu qeydiyyat sənədidir, hansı ilə bağlı reyestrə müraciət etməlidir, hansının əlavə sənədlər toplanılmalıdır. Bununla bağlı biz bir massivi əsasən götürürük. Bu kənd massivləri ola bilər, uzaq dağ massivləri ola bilər, hətta şəhər yerlərində bir yaşayış massivi də ola bilər. Müəyyən bu massivlər internet resurslarımızda elan olunur əvvəlcədən. Ora biz nümayəndələrimizlə gedirik, orada bir maarifləndirmə işi aparırlar. Hansı sənədlər əsasında bu qeydiyyatlar aparıla bilər, çatışmayan sənədlər necə aradan qaldırmaq olar, hansı sənədlər kifayət edir, hansı razılıqlar lazım, bəzən ailə üzvlərinin və s. razılıqlar, az yaşlı uşaqların, qəyyumlarının razılıqları. Yəni, bu məsələlər vətəndaşlara izah olunur o massivdə, gün təyin olunur və həmin gündə mobil maşın yaxınlaşaraq artıq bəlli bir müddət orada hazırlanmış insanlara maarifləndirmə və hüquqi yardım göstərilmiş insanların sənədləri qəbul olunur. Eləcə də həmin müddət ərzində sonradan tamamlayan insanlar olur və ya sonradan müraciət edən insanlar və həmin günlər ərzində sənədlər tamamlanaraq çıxarışlar hazırlanır və yenə yerində, həmin yerdə bir kampaniya şəkildə bütün massiv iştirakçıları ilə bir yerdə onlara təqdim olunur. Bu, indi yeni yasamalda belə bir məlumat getdi ki, bir binada bu praktika tətbiq olunur. Təşkilə. Çox böyük sevincdir. Bəli, yəni, bəli. Yəqin ki, bu 400 binanın 400 yeni istismara qəbul olunacaq 400 binanın sakinlərini də yəqin ki, bu mütləq, praktika gözləyir. Çünki bunlar xüsusilə uzun illərdir gözləyən insanlardır. Bunlara mütləq həm yerində, həm hüquqi yardım göstərilməsi, həm də vaxt itkisinin, hər hansı bir vaxt itkisinə səbəb olmaması üçün yerində mütləq bu xidmətləri təşkil edəcək. Təşəkkür edirəm, Məşət müəllim, studiyamıza gəldiyinizə. Xatırladıram ki, studiyamızın qonağı Əmlak Məsələləri Dövlət Komitəsinin Reyestr Xidmətinin rəis müavini Elşad Məmmədov idi. Biz onunla Prezidentin fərmanından irəli gələn vəzifələr və Əmlak Məsələləri Komitəsinin mənzilləri qeydiyyata alınacaq və istismara qəbul olunacaq binalarda yaşayan insanların dövlət reyestrindən çıxarış almaları mexanizmi və müddəti haqqında danışırdıq. Sabah fevralın 23-də Belçika Krallığının paytaxtı Brüssel şəhərindəki Lüksemburq meydanında dünyanın müxtəlif ölkələrindən yüzlərlə soydaşımızın iştirakı ilə Ümumi Avropa Qarabağ mitingi keçiriləcək. İndi Brüsselə bağlanırıq. Bizimlə telebağlantıda Avropa Azərbaycanlıları Konqresinin baş katibi Arzu Oktaydı. Arzu xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir.
Arzu xanım, mitingə hazırlıq necə gedir və məqsədiniz nədir? Hədəfləriniz nədən ibarətdir? Artıq bir aydan çoxdur ki, bütün Avropada yaşayan deməli azərbaycanlılar bir yerə toplaşıb belə bir qərar vermişik ki, deməli Avropanın tam mərkəzində Brüsseldə Qarabağ həqiqətlərini tanıtmaq üçün, Xocalı soyqırımını tanıtmaq üçün biz belə bir miting edəyək. Avropanın 20 ölkəsindən Azərbaycan diaspora təşkilatlarının rəhbərləri, onlara üzv olan azərbaycanlılarımız hamısı sabahki tədbirdə iştirak etmək üçün artıq yola çıxıblar. Yalnız Lüksemburq meydanında keçiriləcək? Bəli, orada keçirilməsi nəzərdə tutulur. Bu, o deməkdir ki, daha çox insan, daha çox əhali görsün bunu və səsimizi daha çox eşitdirə bilək. Siz deyiniz, Avropanın 20 ölkəsindən təqribən nə qədər adamın toplaşacağı gözlənilir? Bizim statistikaya görə, bizim əlimizdə olan məlumatlara görə, yəni bizə müraciət edən insanlar bildirdiklərinə görə, biz bilirik ki, ən azı 1000-ə yaxın insanları gözləyirik. Burada Arzu xanım, yalnız Azərbaycan diaspor təşkilatlarıdır, yoxsa Türk diaspor təşkilatları və başqa xarici vətəndaşlar da burada iştirak edəcəklər? Mən sizə deyim ki, Türk vətəndaşları, Türklər, Türk diaspor təşkilatlarının üzvləri eyni bizim qədər fəaldılar, hədəflər ki, bizim yanımızda olsunlar və bizə dəstək olsunlar. Bununla bərabər digər diaspor təşkilatları da var ki, Azərbaycanın dostu, Azərbaycanın yanındadırlar, bizdən həmrəydilər. Azərbaycan həqiqətlərin, Xocalı soyqırımın, yəni Qarabağın Azərbaycanın bir hissəsi olduğunu deyən başqa diaspora nümayəndələr də bizim yanımızdadırlar. Yəni bu vaxtı seçməniz, 23 fevralı seçməniz ona görədir ki, bu Xocalı hadisəsinin ərəfəsində, faciənin ərəfəsində. Bəli, biz belə düşündük ki, daha çox bu Xocalı ərəfəsində bunu etsək, daha çox diqqət cəlb edərik və Xocalıya ədaləti daha tez əldə edə bilərik ki, yəni Avropada olan yerli cəmaat eşitsin, Avropa parlamentinə bu səs gedib çatsın. Arzu xanım, sizin yerli rəsmilərlə ünsiyyətiniz olub bu. Məncə, bir qədər əvvəl siz Avropa parlamentində görüşlər keçirmişdiniz. Bu görüş nə görüşdü və hansı məsələlər müzakirə edirdiniz? Bəli, biz elə Avropa-Azərbaycanlar Kongresi olaraq Avropa parlamentində biz Avropa parlamenti və Azərbaycan parlamenti dostluq qrupunun rəhbəri ilə Səyid Kərimlə görüşdük, bizi çox üstü qarşıladı və də bildirdi ki, biz sizin yanınızdayıq və biz inanırıq ki, tezliklə Xocalı soyqırımına bir ədalət, Xocalıya ədalət, hər bir Avropanın adamı hüquqi bir qiymət veriləcək, buna əminlər. Amma bizə belə bir tövsiyə etdi ki, bütün Avropada yaşayan Azərbaycanlılar, Azərbaycan arasında yaşamasından asılı olmayaraq, hər bir diaspor təşkilatları, hər bir cəmiyyət, öz yaşadıqları ölkənin parlamentləri ilə sıx əlaqələr saxlasınlar. Onlara müraciət etsinlər və eyni zamanda Avropa parlamentində təmsil olunan digər ölkələrin diaspora parlament deputatlarla görüş keçirsinlər. Səfirliklə necə? Yəni ki, səfirliklə kontaktlarınız var mı? Koordinasiyanız necədir? Bəli, səfirliklə hər zaman əlaqəmiz var. Çox təşəkkür edirik Fuad İskəndərova. Hər zaman diqqət göstərir. Elə bir zaman olmur ki, o bizim təşkil etdiyimiz tədbirlərdə iştirak etmiş. Və yaxud şəxsən özünün təşkil etdiyi tədbirlərə bizləri dəvət etməsin. Məsələn, dünənləri Fuad İskəndərovun, səfirimiz cənab Fuad İskəndərovun təşkil etdiyi Xocalı anım mərasimində Avropa-Azərbaycan Kongresi olaraq da biz də dəvət almışdıq. Çox möhtəşəm bir naməlum əsgərin önündə əkili qoyuldu və orada Azərbaycanın Xocalı soyqırımında, yəni çox zaman baxımından da gec olmayaraq, yəni 27 il ərzində törədilmiş hadisələrdən yerli cəmaata məlumat verildi. Ondan sonra Kral Muzeyində Xocalı soyqırımını təmsil edən, yəni Avropalıların anlaya biləcək dildə olan bir sərgi təşkil edildi ki, bir gənc oğlanın, Ramal adında bir oğlanın
çəkdiyi rəsimlər əsl Avropanı da anladıla biləcək şəkildə bir Xocalı anım sərgisi oldu və bu da çox böyük maraqla qarşılandı. Hətta bu gün də o sərgi davam edir. Böyük maraq var bu sərgiyə. Arzu xanım, sizin bu tədbirin Ümumi Avropa Qarabağ mitinginin bir yekun sənədi olacaqmı? Bu sənədlər hara təqdim olunacaq? Nə düşünürsünüz bununla bağlı? Bəli, mən düşünürəm ki, bu yekun sənəd deməli Brüsseldə Avropa Parlamentinə, Avropada dövlət orqanlarına bərabər də hər bir bu tədbirdə iştirak edən digər ölkələrin də yaşayan azərbaycanlıların özlərinə də verilməlidir ki, biz yaşadığımız ölkələrdə də parlamentlər, dövlət orqanlarına bunu da təqdim edirik. Çox sağ olun. Təşəkkür edirəm və sizə uğurlar arzulayıram sabahki tədbirdə. Xatırladıram ki, bizimlə Brüsseldən telebağlantıda Avropa Azərbaycanlıları Konqresinin baş katibi Arzu Oqtay idi. Biz onunla sabah fevralın 23-də Brüsseldə keçiriləcək Ümumi Avropa Qarabağ mitinginə hazırlıq məsələləri haqqında danışırdıq. Ötən gecə Kataloniyanın müstəqilliyinin tərəfdarları muxtariyyatın bəzi avtomobil yollarını kəsiblər, etirazçılar barikadalar qurub, avtomobil şinlərini yandırıblar, bir neçə adam saxlanılıb. Barselonada polislə nümayişçilər arasında toqquşma olub, yaralananlar arasında polislər də var. Etirazçılar keçmiş separatçı Kataloniya hökuməti üzvlərinin məhkəməsinə qarşı etiraz edirlər. İspaniyanın Ali Məhkəməsi 12 nəfəri mühakimidir. Prokuror ittiham olunanlara 25 il həbs cəzası tələb edir. Bu qarşıdurma Avropa İttifaqında daxili ziddiyyətləri xeyli kəskinləşdirib. Belə ki, bir tərəfdən Brüsseldə Kataloniya separatçılarına, Puigdemona və s. sığınacaq verilir. O biri tərəfdən də Avropa Parlamenti bunu İspaniyanın daxili işi sayır. Bir Avropa ölkəsi Puigdemonu axtarışda olan şəxs kimi saxlayır, daha sonra buraxır. Bütövlükdə isə Avropa İttifaqı separatizmə qarşı çıxır və sərhədlərin toxunulmazlığı prinsiplərini müdafiə edir. Niyə? Avropa İttifaqında Brexit və indi də separatizm ittifaqı zəiflədir. Avropa İttifaqı isə avronu dollara qarşı rəqib qlobal valyutaya çevirməyə planlaşdırır. Başqa tərəfdən, Avropa İttifaqı öz ordusunu yaratmaq haqda düşünür ki, bu da NATO-nun deməli həm də Birləşmiş Ştatların və Britaniyanın maraqlarının ziddinədir. İspaniya isə Britaniyanın maraqlarının əleyhinə olaraq Gibraltarın Britaniyanın himayəsindən çıxıb İspaniyanın tərkib hissəsi olmasına çalışır. Bu ziddiyyətlər fonunda Avropa İttifaqı daxilində belə qarşı durmalar meydana gəlir ki, bunlar Avropa İttifaqının daha aktiv iqtisadi və siyasi oyunçu olmaq strateji planlarını alt üst edir. 2017-ci ildə Kataloniyanın azadlığını elan edən 12 separatçı liderin məhkəmə prosesinə etiraz edən bir qrup İspaniyanın Girona şəhərində avtomobil şinlərini yandırdı. Avtomagistralların qarşısını bağladılar. Barselonada isə polis və nümayişçilər arasında qarşıdurma yaşandı. Euronews-un məlumatına əsasən, müstəqillik tərəfdarı olan Katalon Omnium qrupu və Katalon Milli Assambleyasının tərəfdarları gün boyunca etirazları və yürüşləri davam etdiriblər. Kataloniya Muxtar vilayətində 11 avtomobil yolu nümayişlər zamanı hərəkətsiz qaldı. Polis tıxaca müdaxilə etdi. Yerli polislə aksiya iştirakçıları arasında qarşıdurma yaşandı. Muxtariyyətin tibbi yardım xidməti və Kataloniya polisinin mətbuat xidmətinin məlumatında etiraz aksiyaları zamanı azı 46 nəfərin xəsarət aldığı bildirilib. Qeyd edək ki, Respublika Müdafiə Komitələri Katalon hökumətinin müstəqilliyini elan etdiyi gündən etibarən muxtar bölgədə nümayiş və yürüşlər periodik olaraq davam edir. İspaniyanın yaxın tarixdə ən böyük siyasi böhranı olaraq anılan nümayişlərdə Kataloniya parlamentinin müstəqilliyini elan edən 12 separatçı proses liderinin ötən həftə Madriddə məhkəmə işi aparılıb. Katalon Milli Assambleyasının keçmiş rəhbəri Jordi Sanchez və Omniumun keçmiş idarəçisi Jordi Juihart qiyam, üsyana təşviq, ictimai fondlar lardan sui-istifadədə ittiham olunurlar.
Onu xatırladaq ki, Avropa İttifaqında daxili qarşıdurmaların dərinləşməsi fonunda Avropa Komissiyasının sədri Jean-Claude Juncker özünün Avropa İttifaqında vəziyyətə dair illik çıxışında Avronun Birləşmiş Ştatlar dollarına rəqib olaraq qlobal valyutaya çevrilməsi üçün çağırış etmişdi. Avropa İttifaqı liderlərinin argumenti ondan ibarətdir ki, birincisi, bütün ticarətin Avro ilə aparılması Avropa iqtisadiyyatını gücləndirəcək. İkincisi, Amerika Birləşmiş Ştatlarının dollarla bağlı qəbul etdiyi bir tərəfli qərarların Avropa üçün mənfi təsirinin qarşısını alacaq. Avropa İttifaqı bunun üçün özündən asılı olan addımları atmağa hazırdır. Ancaq hansı valyuta ilə ticarət etməyi şirkətlərin öz ixtiyarına buraxmaq şərtilə. Euronews-un materiallarından görünür ki, Avropanın iri ixracatçıları və limanları Avro ilə ticarət etməyin üstünlüyünü vurğulayırlar. Qeyd edək ki, Avropa İttifaqı hətta Rusiya, Yaxın Şərq və Afrikadan idxal etdiyi enerji daşıyıcılarının daşıyıcılarına görə ödənişin 80%-ni dollarla həyata keçirir. Xam mal və ərzaq sahəsində də vəziyyət oxşardır. Nəqliyyata gəldikdə isə demək olar ki, bütün hesablaşmalar dollarla aparılır. Təbii ki, Avropa Komissiyasının bu vəziyyəti dəyişməyə çalışması Vaşinqtonun xoşuna gəlməyəcək. Avropa İttifaqı dollara ağ əlcə yatır. Odur ki, Vaşinqtonla Brüsselin münasibətlərində gərginliklərin olması və olacağı qaçılmaz görünür. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.